Size bir haber vermek istiyorum. Bakın, Vəlioğlu şirketi var, bilirsiniz. Hansı ki, burada Azərbaycan kimi de tanınır. Həmin bu Vəlioğlu şirketi ilki bizdən kampaniyasına start verir ve bu kampaniyadan bir çoxlarınız yararlana bilirsiniz. Deyəcəksiniz ki, necə? Eğer sizin de ailenizde aprel veya may aylarında dünyaya gelecek körpələr olacaqsa, o zaman Vəlioğlu şirketi tarafından bakın, ne kadar hediye kazanacak. Həm körpənizin lazım olacak, Predo məhsulları var arasında, həm evinizdə istifadə edə biləcəyiniz, əlinizdən tuta biləcəyiniz məhsullar var arasında, hansı ki, bax, bunlardır. Əldə edə bilərsiniz çox sadə şəkildə. İlki bizdən.az səhifəsinə daxil olacaqsınız. Həmin orada qrafalar var, onları dolduracaqsınız və övladınızın doğum haqqında şəhadətnaməsini yaxud da xəstəxana çıxışı sənədini ora yerləşdirməklə məhz Vəlioğlu şirkətindən bu cür gözəl hədiyələr əldə etmiş olacaqsınız. Hər birinizə uğurlar.